18 sentyabr Azərbaycanın dahi bəstəkarları Üzeyir Hacıbəylinin dünyaya göz açdığı gün ölkəmizdə Milli Musiqi Günü kimi qeyd olunur. Ümumili lider Heydər Əliyevin müvafiq sərəncamına əsasən bugün münasibətilə hər il Azərbaycanın müxtəlif bölgələrində silsilə tədbirlər keçirilir. Arxas xəbər verir ki, bugün dahi bəstəkar, Azərbaycan profesional musiqi sənətinin banisi, musiqişünas alim, şərqli ilk operanın müəllifi kimi tanınan ictimai xadim Üzeyir Hacıbəylinin anadan olmasının 135 illiyi tamam olur. Üzeyir Hacıbəyli təkcə musiqi bəstələmirdi. Həm də xalq musiqisinin nəzərə əsaslarını gələcək nəslə çatdırmaq üçün müxtəlif vasitələr hazırlayırdı. 1945-ci ildə nəşr edilmiş Azərbaycan xalq musiqisinin əsasları adlı elmi əsəri Üzeyir Hacıbəylinin musiqişünas alim olaraq mükəmməl fəaliyyətinin yadigarı kimi bugün də musiqi dərsliyi kimi istifadə edilir. Bugün adını çox iftiharla qeyd etdiyimiz Üzeyir Hacıbəyli Azərbaycan musiqi mədəniyyəti tarixində yeni gəlişmə yollarının və Milli Bəstəkarlıq Məktəbinin özünü qoymaqla yanaşı, Azərbaycan musiqisi tarixində ilk opera, ilk musiqili komediya və bir sıra digər janrlarda ilk nümunələrin yaradıcısı kimi xatırlanır. Onun işıqlı xatirəsi xalqın qəlbində əbədi olaraq daim yaşayacaq.